Allah belə yerə getdik ki, biz 150 metr belə məsafəmiz oldu onlarla bizim aramızda. Bircə dənə postları var idi. Bir dənə 8 nəfərimiz 840 gətirmiş. hərəsi biz dili belə gətiribdik şeydən nəfəri. Elə məhfal saxlamağa. Yaxşı elə. Bir dənə putkalardı, bir dənə tranşeylərdi. Tranşeylər də ocaq qalıydılar. Özləri. Nərmanlıda Nəsə yanırdı. nəsə yanırdı, tüstü gəlirdi. Kəndin içində. Kəndin içində. Sonra Zoda maşınlar qatlar işləyirdi. Bərdə GF-də bir dənə qaz 66 idi. Sonra bir dənə qaz 66 idi, bir dənə Oaz idi, bir dənə Jiguli idi, bir dənə Moskviç idi. 5-6 nəfər də adam görüşürdü. Və başqa heç nə. Bircə dənə də karyerlərinə, bircə dənə yerlər işləyirdi. Şipal gəldilər, boşaltdılar. Biraz ora gizlənmək üçün vertolyotlar gələndə elə yerdi. Ona görə biraz Afasın yerdə ona görə biraz çox, gəldi. məsələn, Allah yaxına gelib kilov da götürmək lazım. Yox, ehtiyac yoxdur. Amma intihası risk eləmədim ki, vertolyotdan uşağı qıram. Lazım gəlsə onu eləyərik. Hardasa bir 300 metr məsafəni qarla elə verə sürünə. Gələn silahlar gəlsin bura Hə, çox yaxşı. Razvetka çox yaxşı. İndi də yenə elə 10 nəfərimiz razvetkadadır, hələ gəlməyiblər. Hə, gecə saat 4-dən gedibdilər. 5 nəfər bu liniyanın, 5 nəfər də Hə, gediblər, hələ gəlib çıxmayıblar. Bekirlə çıxırıq yuxarı. Vəziyyətimiz belə. Vəziyyət yaxşıdır. Hələ ki, yəni nə mənim. Gəlsələr yaxşıdır. Bakıdan gəlir. Nəfəs ola bilər. Bakıdan gələndən sonra silahımız Ratsiyamız lazım, bizə ratsiya lazım. Biz aramız erməni kimdir? bir dənə də elə belə Qalib bir şey gəlir. Həqiqət. yaxşı babat, opşun pulamiyot olsa buradan erməni buradan ciddiliklər çıxa bilər. Rastilə də gətirdilər. Əsgərlər də gəldilər, əlavə kömək şəhərinə gətirdilər. Nəyə ayına gətirdilər? Əgər silahımız, yaxşı silahlarımız olsa, erməni buradan boylanar. Elə silahlar gəlir ki, indi biraz danışmaq. Başqa şeylər var. Bilməm də hərbi işdir. Ona görə bir verə bilərsiniz. Siz hətta bizim yanında çox elə şeylər gəlir. Nə qədər çox olsa bir o qədər. Çox cəmaatın təsəllə Kəlbəcər cəmaatı yox, bütün respublika qarşı bizim məsələ. Vallahi əgər bizi elə şeylə abdest eləsələr, ermənidən qorxu söhbəti yoxdur. Bax, burada olan 35 nəfər uşaqdır. Bir dənəsi ermənidən qorxmur. Erməninin qanına yeriyir. Məsələn, bizə gəldilər vertolyotla buradan atəş açdılar, 5 dənə vertolyot ödür. İndi o da atdıqlarından gətirin burada uşaqlar görsünlər. Uşaqlar amma birisi məsələn Allah. Gətirin qoyun görsünlər. Möhkəm olma. Vertolyotdan gəlir, vertolyotun bir nəfər qaçmadı. Vay indi vertolyotdan attı. Buradan atanda biz... O uşaqlar gəlsin, Ancaq avtomatla 150 avtomatla, ancaq avtomatla. İstər Nusda gətirəcək, Kuturs da gətirəcək. Gəlsin, hamısı gəlsin. Bizim borçlar. Gedirik Gəncədə Kuturs var, Musa gedir gətirməyə. Danışırıq, hamısı gələcək. Kilometrin birini verəcəklər sizə, gət demişəm. Dünənlər getdi, təhvil verdi ora. İndi hələ silahlarımız babatdır. Nə qədər çox olsa bir o qədər. Qruplu kalibr. Bizə bir dənə PK pulamiyot lazımdır. Sizə bura gəlsə, Ondan bir dənəsi məsələn, o günlər orada olsaydı, vertolyotdan 5-i də vuruluydu. Buradan vurduq, buradan 3 dənə Noruz atdı, 3 dənə dəydi, amma düşmədi. Olsun, tranşeylər dəydi. Aralıdan gedirdi. Attım mən 4 dənə pulamiyot. Yalan gedir, o da bu. Paşlı bulunun yanı ilə getdi, Qarlı dağının da başından açdı o idi. Hə, deyir, Biz də burada. Əskərlər buralarda qoparır. onun attığı. Bir də geçəcək bunu. Bundan 8 dənəsini bir attı, sonra qayıt ikisini də attı. Bu yalın başındadır. O da gəl bərəli bax. O da o qarı qayır. Bunu həmən orada orada bizim bakalım. Ayın neçəsi? 1 apreldən verdi. 1 apreldən. Ya bax, bunlar 8 dənə Nursdur, bax belə Nurslarla. Apreldə atıb, özdəki qabağında durmuş xələk. Ancaq avtomat. ondan da qorxursunuz da. 20'də Ondan da qorxursunuz da. Bu göydə qorxu yoxdur. Mən pulamı yoxdur. Bu göydə atılanda həmən o pulamı yoxdur. Bunun elə qorxusu yoxdur. Bunun elə qorxusu yoxdur. Burada var, burada uşaqlar var hamısı. Afganistandan gələn var onun için. Hamısı məcburlardır. Adam biraz Bayağı bu uşaqlar. Afganistandan gəliblər, nəcurlarının silahları da bacarlar. Ondan sonra bilmədikləri uşaqları öyrədirik. Hər gün razvetkamız, hər gün nəcurlardır. Bu da ondan atılıbdır. Ümumiyyətcən biz Adılın qabağı görüşüdə də Qazaxmışın qabağı Yerə dəyib. orada yerə dəyib. Bunun kim budur bu maşının? Burada bir dənə yandırdılar. Bu telotlar. Qərtələr hamısı bax buna.
2 dənə maşın vurmuşlar, bir dənə qaz 66-nı. Bir dənə qaz 66-nı. Sonra bizə keçmişdi o taya, onların üstə keçmişdi. Bu da, biz burada sərhəddəyik. Qıraqsam yoxdan İndi burada gəlirsiniz, siz deyirsiniz, vuruşan belə, siz vuruşursunuz da. Var deyirisi bu tərəf. Arada 1 kilometr məsafə var, ermənilərin postu. Bura vuruşmağa gəlmişsiniz də, bəlkə vuruşmağa gəlməmişsiniz. Kəlbəcər müxbirlər, bizim müxbirlər var. Siz müxbirlər nə qədər çox gəldiniz, bir o qədər ruhlanır. Onların bağışlayın, o duxu yoxdur ki, bizim qabağımızda durar. Belə. Mən neçə səfər bax bizim komandira müraciət eləmişəm. Mən bu zastavanın komandiriyəm da. Neçə səfər müraciət eləmişəm, demişəm ki, icazə ver. Bütün nə qədər bax bu Cerpədən bu tərəfdə nə qədər bu kətlər ki var, qabaqca Göyçə mahalı deyilik da. Elə indi də Göyçə mahalı kimi bizim qəlbimizdə yaşayır. Göyçə mahalından da gelib o günlər daşda getmişik. Burada gətirdilər. Hə, bu daşları getmişik. Özümüz üçün nafanı saxlamaq üçün. Qoy Göyçədən qaçan qaçqınlar öz Mən sizə inandırım ki, əgər komandir icazə versin bizə, biz adıyaq bu dəqiqə Göyçədən Zodu da hamısını bax ala bilərik. Onlarda heylə duq yoxdur ki, silah atalar. Prosto onların arxasında duranlar var. Bizə bu dəqiqə icazə versin, biz o gündən də yenə mən bu sözümü təkrar edirəm. Bizim komandirimiz bizə icazə versin, biz alaq. Burada Gerfeni də alaq, Zodu da düz başa keçərək kimi onları qavalıyaq. Seyvana kimidir? Seyvana kimi biz onları qavalıyaq. Bizim gücümüz çatar. Çünki onlarda heylə bir duq yoxdur, onlarda bir heylə qeyrət olmayıb indiyənə kimi. Vallahi mən Surucbada da görmüşəm, bizim uşaqlar həmişə mənə söhbət edir. Deyir ki, bu yanı bizim Surucbada əl altımız olan ermənilər deyil. Bunlar nətər bizə burada gəlir? Nətər bizim xalq bu ermənidən, bizi erməni qorxutmuyurdu. Bizi 366-cı diviziya qırdırdı. Bizim Ağdavan hadisəsində bax, biz özümüz hamımız bu dəstə... Ruslar elədi. Xocalını, həmçinin özünü. Bax, bizim bu dəstədən 10 nəfər, 15 nəfər burada qaldı, yerdə qalanımız hamısı Ağdavana köməyə getdik. Getdik Ağdavana köməyə, Ağdavanda hamısı Urusuydu. Hamısı desantlı vaiskada sürüş edən vayinliləri idi. BMT ilə gəlmişlər, BTR ilə, nə bilim. Bunlara ümumiyyətlə qələbə çalmaq üçün bizim əlimizdə erməni ilə heç bir şeydir. Heç bir şeydir. Amma bizim komandirlər düzgün baxsınlar, bizi arxamızda dayansınlar, bizim kürəyimizi, əllərini belə vursunlar, biz buraya qaddiyaq oyacaq. Bizim yaşında uşaqlar var ki burada. Bax bu əskər yoldaşlarımızın içində. Onlar Göyçədə, Göyçənin qurğunda ermənilərin 5-ini onu döyürdülər. Həmən erməndə bu, indi biz bundan niyə qorxmalıyıq? Biz bundan qorxmamalıyıq. Biz qorxmuruq, bundan qorxmuruq, heç vaxtı qorxmuruq. Qorxmayacaq. Bu bizim nədədir elə, borcumuzdur, vətəni, torpağı qorumalıyıq. Elə bir yerdir ki, Kəlbəcər, Azərbaycana qapı aç. Ümumiyyələ sərhəd rayonu, Laçında onu kimi, hamısını müdafiə eləyəcək. 5 ildir bunlar hoppanıb düşür, heç nə eləyə bilmir. Amma biz... Özü bir o qədər mafiya ilə. Biz onların bir o qədər mafiya ilə, onlar bizə girə bilməyibdir. Əlini, prosto metal qallam ki, 5 ildir onlar ki, əgər o qədər mafiya ilə bizə girə bilməyibsə, indi də heç cürə girə bilməzlər onlar. Biz onları el eləyərik ki, sizi inandırım ki, iti qıran kimi onları qırarıq. İti qıran kimi, prosto özü fəxrlə qırarıq onları. Erməninin qanını içməyə mən bu dəqiqə elə bil ki, ürəyim açılır ki, bu dəqiqə elə onun qanını içəm. Amma nə olsun ki, mən metal qallam ki, bu cəmaat, niyə bu millətimiz indiyənə qədər yatmışdı? Bu 5 ildə niyə yatmışdı? İndi ki, indiyərin qədər deyir, müsəlmanın son kağılı erməni deyir ki, məndə olsa dağı da üstə qoyarım. İndi ki, bu ağılı ki, son kağılla ki, yığışmışıq bir yerə. Gəlin son kağıldan axıra qədər kişi kimi bir-birinin arxasından qaçmayaq. Kişi qeyrətlə də torpağımızı qoruyaq. İndi bizə bu saatlarım həqiqətən mənəvi dayaq lazımdır. Siz bilirsiniz, bax, bu dağın başı, məsələn, kimsə gəlir, rayon rəhbərindən istəyirsiniz, Bakıdan gələndə olanda biz özümüzdə bir ruh yüksəkliyi hiss edirik. İstər biz eşidirik, radiomuz var, eşidirik ki, məsəl üçün bizə göndəriblər yardım, nə bilim, nə. Bunlar da böyük, bizə mənəvi dayaqdır. Onlara da biz çox sağ ol deyirik. Biz sizin televiziya vasitəsilə, şəxsən bu hərbiçilərin vasitəsilə biz onlara çox sağ ol deyirik. Qoy gəlsinlər, qoy göndərsinlər. Biz vaxt olur ki, bu dağın başında siqaretsiz qalırıq, ac qalırıq, suz qalırıq, amma kişi kimi qalırıq. Biz incimirik ki, kimsə bizə gəlmir, gətirmir, vermir. Ola bilsin ki, nəsə olur, ancaq olmaz da, amma vətəni qoruyacaq. Sigaret çəkmərik, yemək bir gün ac qalarıq, amma dözərik. Bizim dədə-babalarımız gedib vursa pulsuz axraniyyat eləyirdi. Qulluq eləyirdi. Nətər biz öz qeyrətimizi, mən metal qalım, nətər sıxışdırırlar ki, öz torpağımızı puluyla, pulsuz öz torpağımızı qoruya bilmirik. Amma gedib vursa torpaq qoruyurdu. Hamısı qeyrətli olanlardır. Ona görə yayılanlar hamısı qeyrətli olanlardır. Mənim bir yerimə bir kəlləm var, onu çatdırmaq istəyirəm onlara. Bakıdan, bax, bu alan özü Bakıda işləyir. Mənim orada çəkdiyim.
Dekabr ayının 4-ündə çıxdı. Da burada getmişim. Rayondan da ailəsi bu ailə. Onlara çox salama göndərirəm. Ancaq görünür ki, unutmayın məni. Sonra kimi söz var? Bütün Azərbaycan xalqına ümumiyyətlə sözümüz budur ki, torpağımızı qeyrətimizlə qoruyaq, namusumuzla qoruyaq. Azərbaycan xalqlarımızda bircə Kəlbəcər olmaq bir şey deyil. Rəhim bəyə şəxsən burada nə qədər ki saldatlar var, hamısının adından Rəhim bəyə salam söyləyin. Bütün ümumiyyətcə Bakı xalqına, bütün Azərbaycan xalqına, bütün nə qədər ki qeyrətli oğlanlar var, hamısına salam söyləyin. Şəxsən televizorda salam söyləyin, onlar əmin olsunlar ki biz heç vaxt torpağımızı verməmişik, verməyəcəyik də. Axır qanımıza qədər burada vuruşacaq. O tərəfləri almaq üçün gərək ermənilər bizim üstümüzdən keçək. Bizim üstümüzdən keçmək üçün də, bizim üstümüzdən də keçmək üçün onlarda bizim qeyrətində satan qeyrət lazımdır. Onlarda o qeyrət yoxdur, olmayacaqdır. Göyçədən bu daşı götürəndə hansı hissləri keçirdir? Göyçədən bu daşı götürəndə birinci Göyçə cəmaatı yadıma düşdü. Vaxtilə çünki Göyçədə çox gəzmişik. Göykənlər görsün o daşıdır. Mən arzu eləyərdim ki, Göyçədən də olan o cavanlar ki var ha, gəlsinlər, bura bizlə bərabər bizcə səbər aparaq onları, öz torpaqlarını görsünlər. Heç olmasa öz qəbirsanlıqlarını bir müşahiyyət eləsinlər, görək, qəbirsanlıqlardan əsər əlamət qalıb yoxsam yox. Yox. Heç bir əsər əlamət yox. Kəşfiyyatımız göstərir ki, yox. Yox, bizim kəşfiyyat göstərir, heç Kəşfiyyatda heç bir şey göstərmir. Göyçə. Ona görə Göyçə elə bir yerdir ki, o torpağı düzdür. Biz əlimizdən qabaqlar arxasız olduğumuza görə verdik. Amma bu arxa ilə mən elə bilirəm ki, Göyçəni alacaq. Göyçədə də yenə həmin bax bu daşları aparıb biz yenə Kəlbəcər adından bu daşları aparıb həmin Göyçədə sancacağıq yerə. Mən arzu edirəm ki, mən belə biraz elə danışmağım biraz çox yekəlik düşməsin. Bu uşaqlara mən o qədər arxa çevirirəm ki, mən elə bilirəm ki, bu arxanı, bu dayağı heç kim dağıda bilməz. Ona görə də Rəhim bəyə, şəxsən Rəhim bəyin özünə mən televizor vasitəsilə bildirirəm ki, 100% arxeyin olsun, Kəlbəcər cavanların heç bir qaçmayacaqdır buradan. Qaçan olsa da, deməli, mən elə bilirəm ki, o Kəlbəcəri deyil. O bu torpaqda böyüməyib, o bu torpağın suyundan içməyibdir, o bu torpaqda onun valideynləri bastırılmayıbdır. Biz torpağımızı qoruyacaq, qəbirlərimizi qoruyacaq, qoymayacaq qəbirlərimizin üstündən bir dənə erməni ayağı keçdi. Erməninin dərsini elə verəcəyik ki, birinci sinifdəki müəllim tələbəyə ki dərs verir, ondan da artıq olacaq. Çox gözəl olur. Onlara dərsin nətər lazımdır, onlara başa salacaq ki, bu torpaq bizimkidir. Bu torpaqda öləcək, bu torpaqda da yaşayacaq. Gələcək nəsillərimiz də biləcək ki, bu torpağın yolunda neçə oğlanlar ölüb, nə qədər insanlar qan tökdü. Mənə də görün, bax, edəcəm, nə qədər qan tökülüb, bax, torpaqda, nə qədər oğlan. Bu torpaqda Ağdavanda şəxsən çox qanlar tökülüb, buralarda da dağlarımızın başında qanlar tökülüb, amma erməni qanı tökülüb, Azərbaycanlı qanı tökülüb. Elə erməni də qanı töküləcək elə bilmək. İnşallah bizim Azərbaycanlı xalqından bu dağlarda qan tökülmür. Elə nə tökülsə erməninin qanına töküləcək. Ona görə də mən bütün nə qədər olsa, Azərbaycanın nə qədər oğulları varsa hamısına minnətdarlığımı bildirirəm. Qeyrətlə torpağımızı qoruyalım. Amin. Əhməd, gəl buraya. Biraz soxun. Deyək, bir yaxşı. Bozat Səli bəy, oğlum, bozat oxu. Yaxşı idim. Boyanmışam. Öz dərdimə boyanmışam. Hələ sakit dayanmışam. Hələ ki mağıl gəzirəm. İndi bildim dözüm nəymiş. Qatlanmadı dizim nəymiş. Ağıl elə özümdəymiş, özgədə ağıl gəzirəm. Bu torpaq nələr getirib, namərdə qazanç gətirib. Nənəm oğlunu itirib, nənəmə oğul gəzirəm. Yazdıqlarım yetişmədi, yaralarım bitişmədi, gözlədim, alma düşmədi, hələ də nağıl gəzirəm.
Sağ ol Əhməd, sağ ol. Vallahi. Koy gel koy. Hemen oku. Canı gelme. Sesin gelmez sana be. Bak sen o kadar okumuşsun. Hemen oku gönül. Hadi lan gençlerin yanında o kadar okumuşsun gönül be. Hemen sen benim canımı oku. Ahmet. Sesin gelmez Allah. Sen benim canımı oku. Allah hakkı basip edilen gençlerin yanında. O zaman senin sözlerine bağlarım. Senin havalarıma bazarsın. Atma olmaz her şeyini gelmem abla. Kapşa. Hem güzellikle yerelden vermiyorlar mı? Bir tane gül bak, kaç. Aslında onlar bir anda